Dərinliyi 15 metr olan çuxur yaşayış evlərinin bir addımlığına yaxınlaşıb. Real təhlükə Ağstafa rayonunun Köçəskər kəndində yaşanır. Azidərə adlanan ərazidə torpaq sürüşməsi gedir. Nəticədə dərin çatlar və yarğanlar əmələ gəlib. Vəziyyət o qədər təhlükəli həddə çatıb ki, artıq 15 ev uçmaq təhlükəsi ilə üz-üzə qalıb. Onu 20 metr masaya keçmək üçün 2 metr yarıma qədər yol qətəyəsi oluruq, dolay yollarına falan çıxırıq, böyük problemdir. 7-8 yol bağlanıb, müəyyən də gəlirlər, baxırlar ki, hələ bir kömək yoxdur, bir şey yoxdur. Xəttlər keçir, təhlükəli işıq linası budur burada, qaz linası burada, hər tərəfli qaz linası da partlaya bilər, işıq da stolbalar da yıxıla bilər, yıxılan da olub, nə deyim, yaxşı çıxmıyor biraz, heyvan da yıxılıb, adam da yıxılıb. 2-3 dəfə özüm getmişəm, vay komanda getmişəm, çıxı dərsən getmişəm, arıqam. Yarımca metrə qarıb 10 minlik stolbanın ağac dərsən düşməsini, təhlükəli vəziyyətdir. Demişəm, gələcəm, bugün gələb eləmirlər. Nə o götürülür, nə qaz idarəsi, qaz durbalarını orada öz ağacıma bağlamışam mən məftillə. Əgər onu mən bu dəqiqə açsam, həmən qaz durbası şüb gedib dərəyə düşər. Təhlükənin böyüməsinin başlıca səbəblərindən biri torpaq qatının altından qurun sularının keçməsidir. Məhz ərazidən axan qurun suları torpaq sürüşməsinə gətirib çıxarır. Bugün təhlükə evlərdən cəmi 150 metr uzaqdadır. Vətəndaşlardan fərqli olaraq aidiyyatı qurumlar problemin qısa zamanda həll olunacağını bildirir. Ağstafa rayon İcra Hakimiyyətinin rəsmisi Şükran Hacıyevin sözlərinə görə aidiyyatı qurumlara məlumatlar verilib. Sürüşmənin qarşısını almaq üçün yaxın vaxtlarda işlər başlayacaq. 15 evdir, sonra bu evlərə yanındakı evlər də yeni təhlükə qarşısındadır. Hal-hazırda layihə sənədləri hazırlanır, layihə smetə sənədləri hazır olunan sonra gəlib bu ərazini tamamilə bərpa eləyəcəklər, insanlarımızın istifadəsinə verəcəklər. Hər halda problemi yeni deyil. Kənd cəmaatı daha əvvəllər də verilən vədlərin şahidi olub. Yenə də ümid edirik ki, bu dəfə verilən vədlər sözdə qalmayacaq. Nəticə etibarilə söhbət insan həyatından gedir. Nazir Quliyev, Kamil Əmirli, Baku TV.